Birinci Qarabağ müharibəsi şəhidi Xaqani Aslanovun oğlu Cəsarət Aslanov faciəvi şəkildə həyatını itirib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo istinadən xəbər verir ki, bu barədə onun yaxınları məlumat yayıb. Qeyd olunub ki, Cəsarət Aslanov elektrik cərəyanı vurması nəticəsində ölüb. Məlumat üçün qeyd edək ki, Xaqani Aslanov 1992-ci il fevralın 26-sı Xocalıda qəhrəmancasına həyatını itirib. Onun digər iki qardaşı Hasil və Vidadə Aslanovlar isə eyni gündə 1993-cü ilin 23 iyulunda Ağdam işğal olunduğu gün şəhid olublar. Allah rəhmət eləsin.